Mahmud Abbas Türkiye'den özür istemelidir. Erdoğan'dan sert beyanat var. Dünyada baş veren bu ve diğer haberler barədə daha etraflı bir qədər sonra təqdim edəcəyik. İndi isə günün saat 15 buraxılışının anonslarına nəzər salaq. Hizbullah'ın hərbi bazaları darmadağın edildi. İsrail Kolan təpələrinə edilən hücumun intiqamını aldı. İslam ve İnqilabın düz yolları ilə getməkdə büdrəmiyəsiz. Xameneyi Pezeşkiyanı yeni prezident elan etdi. Kürdəmirdə yol nəqliyyat hadisəsi baş verdi. Həyatını itirən vəzifəli şəxsin kimliyi bilindi. Rəsmi Moskva özünün arxa bağçası hesab etdiyi Cənubi Qafqazı əldən vermək istəmir. Rusiyanı bölgədən çıxarmaqda israrlı görülən Qərb isə Moskvadan imtina edəcəyi təqdirdə Ermənistana təhlükəsizlik çətirir və dedir. Hətta bununla bağlı əməli addımlar da atır. Bu isə Ermənistanı qanatlandırır, onun sülhdən yayınmasını stimullaşdırır, onu yeni təxribatlara təhrik edir. Maraqlıdır. Qərbin İrəvana bu cür dəstək verməsinin arxasında hansı məqsədlər dayanır? Ekspertlər bu barədə danışıblar. İzləyək. Cənubi Qafqazda sülh və əminamanlığın mövcud olması qərbə maraqlı deyil. Elə bunun nəticəsidir ki, bölgədə savaş situasiyasının yaradılması kollektiv qərbin maraqları çərçivəsindədir. Ekspertlər bildirir ki, bəzi qərb dövlətlərinin Cənubi Qafqaz regionunda sönməkdə olan savaş mühitini alovlandırmaqda əsas məqsədi həm də Zəngəzur dəhlizinə nəzarəti ələ keçirməyə hesablanıb. Zəngəzur dəhlizi layihəsi üzərində də çox ciddi mübarizələr gedir. Hesab edirəm ki, bugün qərb dairələri dəhlizin açılmasına maliyyəçilik törətməklə Ermənistanı yeni qarşı durmalara çəkir və Ermənistan üzərindən bu planları həyata keçirməyə çalışır. Və son günlər Ermənistanın Tovuz istiqamətində və digər şərti sərhədlərimizdə hərbi təxribatlar törətməyə cəhd etməsi də bu planların tərkib hissələrindən biridir. Ekspertlər bildirir ki, Qərbin Ermənistanın əli ilə belə dırnaqarası mübarizələrə qoşulması onun üçün faydalı olmayacaq. Qərbin mətbəxində hazırlanmış bu siyasi konspekt çox uğursuzdur. Çünki bunlar erməniləri həm güclü, həm də ağıllı bir dövlət kimi təqdim eləmək istəyirlər. Bunun heç biri Ermənistanda yoxdur. Ona görə də Ermənistandan Qərbin bir siyasi kart kimi istifadə eləməsi Qərbə heç bir şey gətirməyəcək mümkün də deyil. Elə baş verənlərə Rusiyanın təmkinli yanaşması da bunun məntiqi nəticəsi ola bilər. Ancaq Ermənistan hakimiyyətinin bütün bu özbaşınalıqlarının fonunda Rusiya rəsmilərinin İrəvanı özünün ən yaxın müttəfiqi adlandırması sual doğurur. Rusiya Cənubi Qafqazda Ermənistan kimi təbiqini itirmək istəmir. Paşinyanın siyasəti və qərb ölkələrinin müəyyən pozuluq fəaliyyəti nəticəsində müəyyən gərginliklər yaransa da, amma hər zaman qapı açıq saxlanılır. Mən düşünürəm ki, Rusiya üçün regionda müəyyən proseslərə nəzarət etmək üçün Ermənistanla münasibətlər elə müəyyən səviyyədə saxlanılır. Bildirilir ki, Ermənistanın kollektiv qərblə yaxın təmaslarına region dövlətləri də öz reaksiyasını verməlidir. Çünki qərb daha uzun müddətli və uzaq mənzilli planlar qurur. Ermənistanın qərbin nəzarəti altına keçirilməsində əsas məqsəd təbii ki, hazırki məqamda Rusiyaya qarşıdır. Bu heç də o demək deyil ki, bugün Ermənistan qərbə yalnız və yalnız Rusiyaya qarşı lazımdır. Bugün Ermənistan qərbə, bəli, Rusiyaya görə lazımdırsa, sabah Ermənistan qərbə həm İrana görə lazım ola bilər, həm Türkiyəyə qarşı hətta istifadə edilməsi üçün lazım ola bilər, Azərbaycana təzyiq və təsir mexanizmi kimi istifadə edilməsi üçün lazım ola bilər. Ekspertlər bildirir ki, Rusiya daha sərt qərarlar verməli olsa, Ermənistandakı hərbi bazalarını hərəkətə keçirməklə İrəvanı tam nəzarətə götürə, Ermənistan məhsullarının Rusiyaya idxal olunmasına qadağalar tətbiq etməklə ölkəni iqtisadi böhranla üzləşdirə bilər. Bütün bunlar baş vermədiyinə görə təxmin etmək olar ki, Paşinyan Rusiyanın qırmızı xəttini keçmir. Heç qərbin də İrəvana qarşı belə bir tələbi yoxdur. Ermənistan isə sağ qalmaq üçün Rusiya ilə əlaqələrini tam qoparmır. Qərb bunu anlayışla qarşılayır. Çünki Qərbin əsl məqsədlərindən biri də Ermənistan vasitəsilə Zəngəzur dəhlizinə nəzarəti ələ keçirməkdir. Beləcə İrəvan böyük güclərin qarşı durmasından istifadə etməklə bölgədə öz varlığını qorumağa, həmin qüvvələrdə öz təsir imkanlarını Cənubi Qafqazda möhkəmləndirmək üçün Ermənistanı sıradan çıxarmamağa çalışır.
Ankara Türkiye parlamentinde çıxış etməkdən imtina edən Fələstin Milli Administrasiyasının lideri Mahmud Abbas'dan üzr istəməsini istəyir. Bunu Türkiye Prezidenti Recep Tayyip Erdoğan deyib. Məlumata görə, Türkiye parlamenti Mahmud Abbas'ı İsrail'in başnaziri Benjamin Netanyahu'nun ABŞ Kongresine səfəri ilə eyni vaxtda Türkiye Böyük Millət Məclisində danışmağa dəvət edib, lakin Fələstin tərəfi bu təklifə müsbət cavab verməyib. Erdoğan Türkiye tərəfinin Fələstin rəhbərinin səfərini gözlədiyini, lakin onun gəlmə dediğini vurgulayıp. Baku News'a baxırsız, yaxın şərq daha bir geniş miqyaslı müharibənin astanasındadır. Hizbullah İsrail gərginliyi azalmaq bilmir, əksinə hər gün daha da alovlanır. Silahlı qruplaşmanın Colan təpələrinə hücumuna qarşılıq İsrail tərəfi qisas əməliyyatı keçirib. İsrail hərbi hava qüvvələrinin qırıcıları Kolan təpələrinin raket atəşinə tutulmasına cavab olaraq Livanın cənubundakı Əl-Xiyam şəhərində Hizbullahın forpostuna hücum edib. Məlumata görə təyyarələr Hizbullah döyüşçülərinin hərbi bazalarına və silah anbarlarına hücum ediblər. Bu barədə İsrail ordusunun mətbuat xidməti məlumat yayıb, bildirilib ki, bu intiqam zərbəsi idi. Sahal hərbi hava qüvvələrinin həm Livanın mərkəzi bölgəsinə, həm də ölkənin cənubuna bir neçə raket atəşi açdığı qeyd olunub. Xatırladaq ki, bir neçə gün öncə Livan silahlı qüvvələri İsrail ərazisinə gözlənilmədən raket zərbələri endirərək iki ölkə arasındakı gərgin durumu biraz da çətinləşdirib. Yaranmış mövcud durumdan sonra mətbuata açıqlama verən İsrailin Xarici İşlər Naziri İsrail Kats bunun intiqamının ağır olacağını bildirmişdi. Məcdəl Şəmsin atəşə tutulması, mülki şəxslərə və uşaqlara zərər verilməsi bütün qırmızı xətləri keçir. Buna müvafiq reaksiya olacaq. Hizbullah və Livanla geniş miqyaslı müharibə anına yaxınlaşırıq deyə nazir qeyd edib. Ayətullah Əli Xameneyi Məsud Pezeşkiyanı prezident elan edib. İranın ali dini lideri ona öz xeyir duasını verib. İranın ali dini lideri Ayətullah Əli Xameneyi iyulun 28-də Məsud Pezeşkiyanı yeni prezident kimi rəsmi olaraq təsdiqləyib. Bu barədə Mehir Xəbər Agentliyi məlumat yayıb. Məlumata görə mərasimin əvvəlində İranın Daxili İşlər Naziri Əhməd Vahidi növbədən kənar prezident seçkilərinin necə keçirildiyi barədə rəsmi hesabat təqdim edib və İran xalqına, idarə əməkdaşlarına seçkini uğurlu keçirmələrinə görə təşəkkür edib. Ayətullah Xameneyi daha sonra Pezeşkiyanın İran İslam Respublikasının 9-cu prezidenti elan edilməsi haqqında fərman verib. Ona uğurlar arzulayıb. İslam və inqilabın düz yolları ilə getməkdə büdrəməyəsiz deyə o bildirib. Qeyd edək ki, Məsud Pezeşkiyanın and içmə mərasimi iyulun 30-da İran parlamentində olacaq. İndi təqdim edəcəyimiz hadisə kimisini yəqin ki, hələ heç biriniz nə görmüsünüz, nə də eşitmisiniz. Az yaşlının başına bit düşüb, 7 yaşlı uşağa köməklik göstərmək cəhdi isə daha da pis nəticələnib. Daha ətraflı süjetdə. Xızıda 7 yaşlı uşaq bədbəxt hadisənin qurbanı olub. Az yaşlının atası bildirib ki, övladı bit dərmanından dünyasını dəyişib. Belə ki, rayonun Altıağac qəsəbəsində yaşayan 7 yaşlı Ümid Eyvazlı malqaranın bitbirədən təmizlənməsi üçün istifadə edilən dərman vasitəsini başına sürtüb. Bundan sonra az yaşlının halı pisləşib, uşağın vəziyyətindən xəbər tutan doğmaları isə onu dərhal Xızı rayon mərkəzi xəstəxanasına çatdırıblar. Daha sonra Bakıya, Respublika Klinik Xəstəxanasına yola salınan az yaşlının həyatını xilas etmək mümkün olmayıb. Ümid Eyvazlı yolda dünyasını dəyişib. Başı qaşınırmış, nəsə ola bilər. Uşaq görüb ki, babası gəlir, bit dərmanlılar qoyunlar azada. Bu da gəlib götürüb sürtüb başına ki, nəmin lisansız alıb, uzundur da. Bunu da olmasın başında. Onun da sonradan xəbər tutublar ki, babası gəzir, anası gəzir, uşaq ucu halsızdır. Burada maşına qoyublar və yolda da skori götürüb. Sonradan xəbər tutublar ki, uşağın ağzı köpüləndi, bilmir, ondan isib ya başına sürtüb. Dillər amma başına zanda sürtmüşdü. Faktla bağlı Xızı rayon prokurorluğunda araşdırma aparılır. Təhlükəsizliyə nəzarət edən şəxs faciəvi şəkildə həyatını itirib. Biləsuvarda baş verən bədbəxt hadisənin detalları məlum olub, izləyək.
Bakı şəhər Suraxanı qəsəbə sakini 48 yaşlı Fevzi Quliyev vəzifəsini icra edərkən hündürlükdən yıxılıb. Hadisə Biləsuvarın Arazbarı kəndində yerləşən iri təsərrüfat soyuducusunun təhlükəsizlik qaydalarına uyğunluğu yoxlanılarkən baş verib. Belə ki, Fevzi Quliyev qaldırıcı maşının köməyi ilə hündürlüyə qalxaraq soyuducunun yuxarı hissələrində elektrik və digər qaydaları təlimata uyğun yoxlayırmış. Bu zaman o, müvazinətini itirərək yerə yıxılıb. Yaralı Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb və məlum olub ki, şəxs ağır dərəcəli qapalı kəllə beyin travması alıb. Həkimlərin səylərdən baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı müvafiq araşdırmalara başlanılıb. Qeyd eləyək ki, Fevzi Quliyevin Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən müqavilə əsasında işə cəlb edilən mütəxəssis olduğu məlum olub. Kürdəmirdə yol nəqliyyat hadisəsi baş verib. Nəticədə bir nəfər həyatını itirib. Məlumata görə o, rayonda vəzifəli şəxs imiş. Onun kimliyini sıradakı sujetdən biləcəksiniz. Kürdəmirdə piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Bakı prospektində, rayon avtovağzalının qarşısında məhz dayandığımız bu ərazidə baş verib. Belə ki, rayon sakini 35 yaşlı sürücü İsmailov Asif Ziyadoğlu özünə məxsus Ford markalı mikroavtobusla arxa tərəfə hərəkətdə olarkən rayon sakini 66 yaşlı İsrafilov Rasim Ağa oğlunu vurub. Ağır bədən xəsarətləri alan yaralı, ətrafda xidmət aparan polis əməkdaşları tərəfindən dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. O elə xəstəxanada da dünyasını dəyişib. Qeyd edək ki, dünyasını dəyişən Rasim İsrafilov uzun illər idi ki, Kürdəmir rayon avtovağzalının müdiri vəzifəsində çalışırdı. Onun meyiti müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Hazırda faktla bağlı Kürdəmir rayon polis şöbəsində araşdırma aparılır. Dünyanın sanki çarxı dönüb, təbiət hadisələri bir-birinə bəzləyir. Qlobal istiləşmə isə bunlar arasında ən çox narahatlıq yaradanıdır. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres'in dedikləri isə adamı lap dəhşətə gətirir. Ekstremal istilik epidemiyası yayılır. Bəs bundan qorunmağın yolu nədir? Mövzu ilə bağlı əməkdaşlarımız həm sakinlərin, həm də həkimin mövqeyini öyrəniblər. İzləyək. İstilərlə necə mübarizə aparırsınız? İstilərlə çalışırıq evdən bayra çıxmayaq. Ən çox kondisioner yandırırıq. Demək olar, gecə-gündüz kondisioner işləyir. Bir də nə bilim, vaxtımız olanda tətilə zada gedirik, bir dəniz qırağı falan belə. Xüsusi kremlərdən istifadə edirəm. Adətən də FPS-i çox olan kremlərdən. Çünki FPS-i az olan kremlər dərini o qədər də qorumur. İsti havalarda təbii ki, çoxlu maya qəbul etmək lazımdır. Havanın daha da istiləşəcəyi gözlənilir. Belə ki, BMT-nin baş katibi Antonio Guterres bəyanatla çıxış eləyib ki, ekstremal isti hava artıq adiləşir. Bu yay tarixdə ən isti günlər qeydə alınıb. Milyardla insan ekstremal istilik epidemiyası ilə üzləşir. Növbəti 5 ildə isə yay daha qızmar keçəcək. Bəs anormal hava səhhətimizə necə təsir eləyir? İsti günlərdə nəyə diqqət etməliyik? Günəşli isti hava səhhətinizə mənfi təsir edirmi? Hə, çox, çox. Mənə allergiya verir, qızarıram. Çox pis təsir edir. Nəfəs almaq olmur babuşa. Bəli, təsir edir. Bir də görsüz dərimdə problemlər yaranır. Günəş ləkəsi falan düşür. Qızmar günəş şüaları, yəni günəşdə olan ultrabənövşə şüalar şaquli vəziyyətdə 30-40 dəqiqədən çox insan bədəninə birbaşa təsir edərsə, bu zaman orqanizmdə ürək bulanma, baş gicəllənmə, halsızlıq, ümumi narahatlıq, ağır hallarda qıc olma, huşun itməsi kimi simptomlar baş verə bilir. Eyni zamanda günəş şüaları dərinin epidermis qatına təsir göstərərək termiki yanıqlarda əmələ gətirə bilər. Bütün bunlardan qorunmaq üçün yaxşı olar ki, günün qızmar günəş vaxtlarında məcbur deyiliksə çöldə olmayaq, xüsusilə də saat 1-dən 5-ə qədər olan vaxtlarda bol-bol su tükədək, açıq rəngdə pambıq geyimlərdən istifadə edək, mütləq şəkildə başörtüklərimiz olsun və mövsümü meyvə tərvəzlərdən bol istifadə edək. BMT-nin hesablamalarına görə son 20 ildə 65 yaşdan yuxarı insanlar arasında isti hava səbəbindən ölüm halları 85% artıb. Hər il isti havanın təsirindən 500-ə yaxın insan həyatını itirir.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdə, həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək özünüzə yaxşı baxın.